Elçin bəy, xoş gəlmisiniz. Xoş gördük. Necəsiz? Yaxşı, siz necəsiz? Çox sağ olun. Elçin bəy, son dönəmlərdə coaching çox maraqlı bir mövzuya çevrilib və gənclərin də çox böyük marağına səbəb olub. Bu sahə haqqında istəyərdim danışasınız. Siz necə oldu ki, bu sahəni seçdiniz? Əslində mənim bir 40 yaş sindromum var idi. Daha əvvəllər işlədiyim peşə artıq məni qane etməməyə başlamışdı və məndə beynimdə suallar var idi ki, nə vaxta qədər mən bu peşə ilə davam eləyəcəm. Çünki daha sonraki yaşlarda, illərdə bu peşəni özüm üçün çox aktual görmürdüm. Ola bilər ki, yəni o peşə başqa insanlar üçün maraqlı ola bilər, amma mən düşündüm ki, biraz yaşlananda bu peşə mənim üçün maraqlı yol yoldaşı olmaya bilər. Özümə yeni bir yol yoldaşı axtarırdım və axtarış içərisində məni coachinga apardı. Əslində o vaxta qədər mən fərqli şəkillərdə, daha bəlkə də düzgün olmayan formada coaching eləyirdim. Yəni amma axtarışlar məni Tony Robbins'a apardı. Eşitdim ki, belə bir Amerikada coach var və insanlar onun xidmətindən faydalanır. Axtara, qaza yerin altından maraqlı bir xəzinə çıxdı. Daha sonra Kanadanın Adler məktəbinin Türkiyə ofisi ilə əlaqəyə keçdik. Mən həyat yoldaşımla birlikdə coaching fəaliyyətimə başladıq və hələ də davam edirik birlikdə. Və Türkiyə ofisində coaching təhsilimizi tamamladıq. Nə gözəl. Təxminən 10 il əvvəl. Yəni sevdiniz bu peşəni, bu qədər arxasınca getdiniz. Bəli. Yəni həqiqətən o söz yerinə düşdü, sevdim. Yəni mənim həyat tərzimə çevrildi. Bəlkə də başlamadan əvvəl mən onu sadəcə bir sertifikasiya proqramı kimi görmüşdüm ki, peşəkar kolleksiyamda bir sertifikatım olacaq. Amma içinə daxil olduqda baxdım ki, bu tamamilə fərqli bir dünyadır. Bəlkə də illər boyu axtarışlarımın nəticə, yəni suallarım oradaydı. Suallarıma orada cavab tapdım. Və mənim üçün artıq sadəcə bir sertifikasiya olmadı. Mən onu kənara qoydum. Dedim ki, bir həyat tərzimə çevrildi və bugünə qədər də yəni coachingin fərqli sertifikasiya proqramlarından keçdim. Hal-hazırda artıq fərdi coaching deyil, komanda coachingindən də məşğul oluruq. Yəni sadəcə bir nəfərə deyil, bir komanda içərisində bir neçə nəfərə eyni anda coaching eləmə fəaliyyətidir. Və çox sevinirəm ki, Azərbaycanda da çox insan həyatına müsbət toxunuşlar eləmək şansına sahib oldu. Sevinirəm ki, Azərbaycanda artıq insanlar coachingə güvənir, gəlirlər və bu fərdi səviyyədə deyil, korporativ səviyyədədir. Böyük təşkilatlarla, holdinglərlə, dövlət qurumları ilə, banklarla müqavilələrimiz var. Və onlar da öz əməkdaşlarını, rəhbərlərini də bu xidmətdən istifadə üçün göndərirlər, yəni coachların yanına. Belə başa düşdüm, işinizdən zövq alırsınız hələ də. Yəni bir tükənmişlik sindromu ilə rastlaşmamısınız. Qəti şəkildə, yəni mənim üçün maraqlı bir sahədir və düşünürəm ki, düzgün bir tapıntı oldu mənim üçün və həyatımın sonuna qədər də artıq hissiyatım budur. Bu peşə məni, yəni davam edəcəksiniz. Bəli, yəqin ki, məni müşahidə eləyəcək. Yəqin ki, bunu ötürdüyünüz insanlar var, tədris etdiyiniz insanlar var. Onlardan necə sizdəki bu qədər sevgini görürsünüzmü bu sahəyə bağlı? Bir müddət biz Kanadanın bu Adler məktəbinin, ümumiyyətlə dünyanın ilk akreditasiyadan keçmiş coaching məktəblərindən onun Azərbaycan nümayəndəliyini apardıq və xaricdən gələn müəllimlərimiz vasitəsilə çox sayda peşəkar coach yetişdirmə şansımız oldu. Və onların içərisində bizim kimi, bizdən daha həvəsli insanlar oldu ki, həqiqətən bu peşəyə vuruldular, bağlandılar, davam etdirdilər. Bəziləri də ola bilsin ki, ötəri bir maraq idi, həvəs idi və ya başladıqdan sonra, bitirdikdən sonra gördülər ki, əslində bu tam onların peşəsi, işi deyil. Yəni davam etməyənlər də oldu. Bunu anlamaq da çox önəmlidir, deyilmi? Bəzən insan sadəcə davam edir və həm özü istədiyi kimi uğurlu olmur, həm gördüyü işlər də uğurlu olmur, amma yaxasını buraxmır o peşənin ki, mən bunu öyrənəcəm və xeyirdən çox zərər də verən var. Əslində maraqlı yanaşmadır həqiqətən. Yəni buraxmağı bacarmaq lazımdır. Yəni bu bir zərər verən bir peşə ola bilər.
maraqsız bir kitab ola bilər, maraqsız bir film ola bilər. Yəni Bu məcbur- partnyorlara da aiddir bence. bəli, məcbur deyilik. Əgər həqiqətən ondan zövq almırıqsa, bir müddətdən sonra onun faydalılığı da aşağı düşəcək və başqasına verəcəyimiz Fayda. faydaya və o biznes deyək ki, ünsiyyətinə də təsir eləyə bilər. Mən anladığım qədər siz daha çox biznes sahəsində coaching işləri aparırsınız. Elə mi? Fəaliyyət sahəmiz biznes sektora aiddir. İndi coachingdə bilirsiniz, bu niş sahələr var. İnsanlar özlərinə maraqlı olan sahələrdə fəaliyyət göstərirlər. Deyək ki, həyat koçlar var, life koçlar, biznes koçlar var, karyera koçlar var. Əslində coachingin özündə belə bir təsnifat yoxdur. Yəni coaching sertifikasiyalarında adətən ayrıca biznes coach yetişdirin, Aha, life yoxdur coach belə bir yetişdirin, şey. belə bir şey yoxdur. Coachingin standartları bəllidir. Sadəcə coachingi bitirdikdən sonra sizin üçün maraqlı olan sahəni, sektoru seçirsiniz və deyirsiniz ki, mən özümü burada daha rahat hiss edirəm, burada daha faydalı ola bilərəm. Bəli, mən daha çox iş həyatında, iş insanlarla işləyirəm. Amma yenə də mənim fəaliyyətim, yəni əgər o təsnifata baxsaq, life coaching, business coaching, işimin yarısı elə life coachingdir. Çünki biz insan həyatını ayıra bilmirik. İş həyatı, Bəli, şəxsi həyat, bunlar bir-biri ilə çox birləşib. Mütləq toxunuşlar eləyirik. Yəni. Bəs müraciət edən sizə daha çox kimlərdir? Şirkət rəhbərləridir, yoxsa kooperativ şirkət özü sizə müraciət edir işçiləri üçün? Fərdi müraciətlər olurmu? Fərdi müraciətlər olur, amma bizim hal-hazırda əsas müraciətlərimiz korporativ müştərilərdəndir. Şirkətlər bizlərlə müqavilə bağlayır, tenderlər açırlar, kotirovkalar açırlar, ora daxil oluruq və onların artıq deyək ki, bu il üçün gözləyən böyük bir heyəti var ki, hansısa ölçmələr nəticəsində onlarda müəyyən davranış bacarıqlarının, səriştələrin gücləndirilməsi ehtiyacı yaranıb. Və onun əsasında da biz onlardan işləyirik. Amma yəni ayrı hansısa bir iş insanı da müraciət eləyə bilər. Yəni futbolçu ilə işlədiyimiz də olub, iş insanları da olub, həkim olub müştərilərimizin arasında. Yəni hər sektorda Cütlüklər var. olurmu sizdə? Çox maraqlıdır. Cütlüklər bu şəkildə olur. Yəni bir nəfər gəlir, faydalanır, daha sonra həyat yoldaşını istiqamətləndirir, amma psixologiyadakı kimi cütlük seansları bizdə olmur. Yəni fərdi seanslarda birə-bir ünsiyyət. Bəs müraciət edənlərin çoxusu yaş aralığı və daha çox xanımlar yoxsa kişilərdir? Yaş aralığı daha çox son dönəmlərdə bizə daxil olan müraciətlərə görə 30 yaş üzərindədir. Amma cinsiyyət barəsində deyə bilərəm ki, qarışıqdır. Yəni xanımlar da çoxdur, bəylər də var. Yəni belə bir kiminsə digərinin üstünlüyünü görməmişəm mən. Nə yaxşı. Çünki mənə həmişə elə gəlir ki, coaching daha çox kişilərə maraqlıdır, psixologiya qadınlara maraqlıdır. Mən həmişə elə düşünmüşəm. Kifayət qədər xidmətimizdən faydalanan biz coach deyirik. Yəni xanım coachlar olub. Hal-hazırda da var işlətişlərimiz. Hətta sabah saat 1-də bir coaching var, xanım coach olacaq. Nə gözəl. Əla. Bəs müraciət belə deyə əsasları nə olur? İnsanlar daha çox nədən faydalanmaq istəyirlər? Coachinglə məşğul olmaq. Nə qədər doğrudur? Coachinglə məşğul olmaq deyirlər yoxsa coaching xidmətindən faydalanmaq. İndi mən burada bir aydınlıq gətirmək istəyirəm. Ümumiyyətlə bizim fəaliyyət sahəmiz psixologiyaya bənzəsə də, yəni psixoloji seanslara bənzəsə də, bizim xitab elədiyimiz mövzular tamamilə fərqlidir. Bizlər travmalarla, hansısa mental problemlərlə və ailə problemləri ilə və buna bənzər psixoloji problemlərlə məşğul olmuruq. Buna səlahiyyətimiz yoxdur. Ümumiyyətlə ölkədə də bu bildiyim qədərilə psixoloji xidmətlərin verilməsi haqqında qanunla tənzimlənir. Belə bir səlahiyyətimiz yoxdur və belə bir bunun təhsilini də almamışıq. Bizlər daha çox bu problemləri həll eləmiş, gələcəklə əlaqədar böyük planları olan, arzuları olan, hədəfləri olan insanlarla işləyirik. Və onlar ola bilər ki, hansısa səriştələrini gücləndirmək istəyirlər. Ola bilər ki, hansısa böyük hədəfləri var, amma necə çatacaqlarını bilmirlər. Yəni bizim müzakirə mövzularımız bunlardır və seanslar psixoloji seanslardakı kimi iki
tərəfli olur. Bəli. Coach və coach şəklində, coaching, yəni o xidməti alan Bəli. şəxs gəlib öz mövzusuna orada danışır, coach dinləyir və bizim buradakı fəaliyyətimizin əsas prinsipi biz çalışırıq ki, qarşı tərəfin öz həllərini ortaya qoymağına fürsət yaradaq, zəmin yaradaq. Ola bilər ki, bənzər proseslərdən keçmişik, bənzər problemləri yaşamışıq. Onun danışdığı məsələlər barədə təcrübəliyik, amma biz ona açıq şəkildə hər hansı bir tövsiyələr, həllər, reseptlər vermirik. Çalışırıq ki, o insan onun özü ortaya qoysun. Buna inanırıq. Bir coaching sessiyasına gələndə bizim coachimiz bir əlində suallar varsa, bir əlində cavablar var. Yəni sual varsa mütləq bunun cavabı var. Ola bilər ki, o buradan baxdığı üçün onu görmür. Bizim məqsədimiz odur ki, fərqli baxış bucaqları ilə o sualın ətrafında ona bir dolandıraq, gəzdirək və fərqli tərəflərdən görüb özünə uyğun bir həll tapmağa çalışsın. Yəni ola bilər ki, onun həlli yoxdur o an üçün, amma ən azından özü öz həllini tapmağa cəhd eləsin. Nə üçün bu önəmlidir? Mən müştərimə və ya coachuma hər hansı bir tövsiyə verə bilərəm. Amma bu mənə aid bir tövsiyədir. Mənim şərtlərimə uyğunluq təşkil eləyən, mənim üçün düzgün olan bir həldir. Onun mühiti təmiz fərqlidir, onun şərtləri fərqlidir və mənim həllim ona uyğun olmaya bilər. Yəni biz buna dərzi üsula həll deyirik. Deyək ki, o insanın bir köynəyə ehtiyacı var. Biz çıxarıb öz köynəyimizi ona verə bilmərik. Rəng zövqləri fərqli ola bilər, ölçülər fərqli ola bilər, dəb fərqli ola bilər. Lazımdır ki, o insan özü öz zövqünə uyğun köynəyini geyinsin. Və coaching seanslarında hər zaman coachlərimə dediyim bir söz var. Siz burada danışarkən sadəcə coacha danışmırsınız, eyni zamanda özünüzə danışırsınız. Bəlkə də vaxtı ilə təxirə saldığınız, ehmalkarlıq elədiyiniz, əhəmiyyət vermədiyiniz mövzuları bir saat yarım boyunca özünüzlə müzakirə edirsiniz və bu çox qiymətli bir zamandır. Çünki siz özünüzə vaxt ayırırsınız, özünüzü anlamağa çalışırsınız, özünüzü kəşf etməyə çalışırsınız. Ona görə onları daha açıq danışmağa, daha özləri ilə dürüst olmağa dəvət edirik. Əlbəttə ki, o güvəni ən başda yaratmaq lazımdır. Coach bilməlidir ki, burada danışılacaq mövzular qəti şəkildə kənara ötürülməyəcək. O, hər hansı bir mövzunu dilə gətirə bilər, amma qərəzlə yanaşılmayacaq. Çünki coaching fərqli bir dünya görüşü, baxışları ola bilər. O rahatlıqla, yəni hər hansı bir qınağa məruz qalmadan, danlağa məruz qalmadan rahat şəkildə onu dilə gətirə bilməlidir. Çox sağ olun, çox ətraflı. Çox danışdım. Yox, çox maraqlı danışdınız. Hətta mən özümə düşündüm ki, bir sizdən seans alsam mı? Çünki bildiyim qədər coachlar daha çox gələcəklə çalışırlar. Deyir, psixoloqlar keçmişlə çalışır, coachlar gələcəklə. Çünki məncə hər bir insanın buna ehtiyacı var, deyilmi? Xüsusən də iş sahəsində bir planları olur insanın, amma onu siz demiş bir açıb öz önünə tökə bilmirsən və burada çox böyük bir proses gedir. Çox maraqlı, təşəkkür edirəm. Biz bilirik ki, siz çox maraqlı kitablar da yazırsınız və istəyirəm öncə bir öz o yaradıcı tərəfinizdən danışasınız ki, hansı vaxtdan düşündünüz ki, mən kitab yazacağam və məhz bu mövzular üzərindən yazacağam və təbii ki, öz kitabınızla bərabər tövsiyə edə biləcəyiniz hansı kitablar var ki, həm gənclərə, həm bizim yaşlı insanlara bir coaching xidməti olmasa da oradan yararlana bilsinlər. Ümumiyyətlə, yazıçılıq mənim uşaqlıq arzum idi. Ta balacalıqda mən xırda-para yazılarım olurdu, hekayələr yazırdım. Mənim üçün çox maraqlı bir sahə idi. Öz fantaziyamı, öz yaradıcı dünyamı kağızın üzərinə əks etdirməyə çalışırdım. Və yazıçılara qarşı da hər zaman böyük bir rəğbətim olur. Onlar mənim üçün dahi çatmaz insanlar idi. Və arzu edirdim əlbəttə ki, nə vaxtsa mənim də öz kitablarım olsun. Düzdür, uşaq vaxtı yazdığım mən o cızmaqara deyim artıq. O vaxt yazıları hardasa nəşr etdirmək kimi belə bir imkanım olmadı, şansım olmadı, amma sonradan artıq müəyyən bir yaşdan sonra kitablarım nəşr olundu. Düzdür, bunu demək çox iddialıdır. Cəmi 2 kitabım var, 2 romanım var. Birisinin adı Dan Ulduzudur,
digəri çağrıdır. Mənim üçün çox sevindirici haldır ki, hər iki kitab ölkəmizdə dəfələrlə çox satılan kitabların siyahısına girib çox rəylər almışam, çox maraqlı hekayələri var Həqiqətən bəli. oxucularımla aramda. Yəni uşaqlıq arzumun reallaşması idi. Ailənizdə var idi kimsə yazan, yoxsa ilk siz idiniz? Yox, ilk mən idim. Atam çox yaxşı oxucu olub əslində. Gözümü açıb böyük bir kitabxananın içərisində böyümüşəm. Əlbəttə bu mənə çox böyük bir ilham mənbəyi idi. Bir də kitabxanalara gedirdim, kitab alırdım. Yəni xatırlayıram, həftə ərzində 9-10 kitab oxuduğum olurdu məktəb vaxtı. Yəni bu qədər oxumağa marağım var idi. İndi də oxuyursunuz mu? Yoxsa vaxt yoxdur? Bəlkə qədər oxumuram və ya daha seçici davranıram. Əvvəlki illəri də çox həqiqətən həsrətlə yada salıram, oxuduğum, yəni məşğuliyyətimin mütaliə olduğu illər. Mən çox maraqlıdır. Hansı janrları oxuyursunuz? Vaxtilə hər şey oxuyurdum, indi də hər şey oxuyuram. Yəni mənim bağlı qaldığım xüsusi bir janr yoxdur. Amma insan psixologiyasının açıldığı, yəni psixoloji portretlərin olduğu əsərlərə daha çox önəm verirəm. Sualınızda var idi ki, hansı müəlliflər, kitablar. Mənim üçün deyək ki, Çingiz Aytmatov ədəbiyyatın zirvəsidir və ondan çox zövq alıram. Və olar bütün əsərlərini mən oxumuşam, çox faydalanmışam. Ədəbi zövq məndə xitab eləyir. Sonra Irvin Yalomun əsərlərini çox bəyənirəm. Yəni psixoloji portretlərin işləndiyi əsərlər daha çox marağımı çəkir. Amma xüsusi bir janra belə bir bağlılığım yoxdur. Bacardıqca əlbəttə ki, maraqlı olsun kitab. Yəni oxumağa çalışıram. Elçin və kitabları oxumaq qədər kitabı müzakirə etmək də maraqlıdır məncə. Ətrafınızda varmı belə insanlar ki, məsələn, mən kinoya baxanda çox sevirəm onu müzakirə edən. Fərqli fikirlər, həmin dediyiniz portretləri, psixoloji portretləri müzakirə etmək, fikir almaq. Siz paylaşırsınızmı düşüncələrinizi, yoxsa özünüz üçün oxuyub yəni kifayətlənirsiniz? Ən böyük paylaşdığım həyat yoldaşımdır. Yəni istər kitab olsun, istər də filmlər. Bir-birimiz düşünürəm ki, bizim o cəhətdən bədii zövqlərimiz də üst-üstə düşür. Və bildiyim qədər həyat yoldaşınız psixoloq. Bəli, həm psixoloqdur, həm də coachdur. Kitablarımın da ilk oxucusu olur. Yəni mən hər fəsli bitirdikdən sonra onu oxuyuram. Onun fikirləri əlbəttə ki, mənim üçün çox vacib olur. Və yenə də, yəni çox olmasa da bölüşdüyüm filmlər barədə, kitablar barədə var, insanlar var. Fürsət tapdıqca biz bir araya gəlirik və onlarla bu müzakirələri aparırıq. Kinolara necə bəs yanaşırsınız? Baxansınızmı, müzakirə edənsizmi? Kinoya, filmlərə baxmağı çox sevirəm. Yəni hətta sosial şəbəkələrdə, yəni indi izləyicilərim arasından şəxslər də görür ki, ara-sıra paylaşıram. Paylaşma eləməyi də sevirəm. Ən son Netflixdə Marquez'in 100 illik tənhalıq çox gözəl bir həqiqətən serial idi. O seriala böyük bir zövqlə baxdım. Yəni bir sənət əsərinə baxmanın həzzini yaşayırdım. Orada olan istər aktyor oyunu olsun, istər ssenarinin özü olsun, səhnə quruluşu olsun, hətta oradakı rənglər o qədər canlı, o qədər gözəl idi ki, böyük zövqlə baxdım və paylaşımı da elədim. Yəni filmlərə mütləq vaxt ayırıram. Biz dedik ki, gənclərin və ümumiyyətlə insanların son dövrlər coaching sahəsinə böyük marağı var və növbəti maraqlardan biri çox müzakirə olunan həm psixoloqlar tərəfindən, həm coachlar tərəfindən və bəzən yanlış anlaşılan emosional zəka deyə bir anlayış var. İstəyirəm bunun düzgün və yanaşmasını, tərifini mi deyim, öz baxışınızı mı bizdən paylaşasınız? Bunun düzgün yanaşmasına həqiqətən çox böyük müəlliflər var. Peter Salovey, Daniel Goleman kimi insanlar öz kitablarında yazıblar, əks elətdiriblər və bu sahə ilə maraqlanan insanların mütləq onlara müraciət eləməyini tövsiyə edirəm. Amma uzun illərdir mən də bu sahənin içərisindəyəm. Bir neçə beynəlxalq sertifikasiyadan keçmişəm emosional intellekt üzrə. Eyni zamanda emosional intellekt qiymətləndiricisiyəm, sertifikatlaşmış. Yəni xüsusi alətlər var ki, beynəlxalq təşkilatların o alətləri istifadə eləmə və şərh eləmə səlahiyyətinə sahibəm.
İndi bu barədə də öz rəylərimi, mülahizələrimi bildirmək istəyərdim. Yəni, klassik anlayış artıq bilinir. Hər bir insan özünə aid duyğuları anlama və düzgün şəkildə istiqamətləndirmə bacarığıdır. Eyni zamanda bizi əhatələyən cəmiyyətin və ya digər fərdlərin duyğularını anlama və düzgün istiqamətləndirmə bacarığı. Vaxtilə psixologiyanın bir araşdırma mövzusu olaraq ortaya çıxıb. Yəni, deyək ki, 90-cı illərin başında John Mayer, Peter Salovey kimi alimlər ki, bunlar psixoloqlardır, professorlardır. Peter Salovey hal-hazırda Yale Universitetinin rektorudur. Bu mövzunun yaradıcılarındandır və yəni tamamilə elmi mövzulardır bunlar. Daha sonra özünə biraz menecmentdən, sosiologiyadan, fərqli sahələrdən də nələrisə qataraq, demirəm ki, müstəqil bir disiplin oldu, amma artıq müstəqil bir sahəyə çevrilməyə başlayıb. Və bugün iş dünyası ona çox sahib çıxır. Çünki iş həyatında bizim rastlaşdığımız bəlkə də bir çox problemlərin cavabı və ya həlli oradadır. Hər nə qədər indi bu Qərbin düşüncə laboratoriyalarında ortaya çıxmış mövzu olsa da, insanlığa, bəşəriyyətə çoxdan bilinən bunlar mövzular idi. Misal üçün, bizim şərqdə vaxtilə belə bir anlayış var idi. Helm və elm. Hətta deyir, elm bildiyimiz, yəni insanın nəyisə öyrənməyi, kəşf eləməyi, yəni rasional tərəfini istifadə eləməyidir. Helmdə dilimizdə bir həlim sözü var, yumuşaq, həlim xasiyyət. Yəni gözəl davranış sahibi olmaq, başqalarına faydalı olmaq, xeyirxah əməl sahibləri olmaq bu mənaya gəlirdi və o vaxt ki, insanlar haqqında danışanda deyirdilər ki, helmi olmayanın elmi yarımçıqdır. Və bizim belə bir atalar sözümüz də var. Hər oxuyan molla pənah vaqif olmaz. Yəni, indiki dünyada, dönəmdə də artıq elm IQ tərəfimizi təmsil edir. Helm də bizim deyək ki, davranış bacarıqlarımızı, gözəl düşüncələrimizi vaxtilə bilinən mövzular idi və klassik, deyək ki, bizim şairlərimizin, filosofların əsərlərində həmişə təbliğ olunurdu. Nizaminin xəmsəsi başdan ayağa bir emosional intellekt əslidir, tövsiyələri ilə doludur. Nədir emosional intellekt? Birinci, emosional intellekt həddindən artıq duyğusallıq deyil. Yəni, yaxşı duyğulara, çox gözəl duyğulara sahib olmaq tam bu da deyil. Yəni, həddindən artıq şəfqətli olmaq, həddindən artıq xeyirxah olmaq, həddindən artıq deyil. Yəni, bizim içimizdə çox fərqli duyğular var, bir-birlərinə zid görsənsə də. Və hər nə qədər insanlar duyğuları mənfi və müsbət kimi təsnifata ayırsalar da, həyatda mənfi duyğu deyilən bir anlayış yoxdur. Hər bir duyğunun özünün həyatda bir təyinatı var, hikməti var, yaradılış hikməti, missiyası var. Deyək ki, qəzəb duyğusu. Kənardan nə qədər xoş görsənməsə də qəzəbli insanlar çox faydalı duyğulardan biridir. Bunun faydasını və hikmətini anlamaq üçün qəzəbin bizdən qoparıldığını, alındığını düşünəlim. O zaman hər kəs bizi sui-istifadə edir. Yəni, biz hər kəsə Osamu Dazai'nin bir maraqlı bir kitabı var, Yapon müəllifin. Kitabın adı yadımdan çıxdı. Orada bir uşaqdan, sonradan yeniyetmə olan bir şəxsdən bəhs eləyir. Bu adam uşaqlıqdan hər kəsə gülür, üzü yolu olur, onu gəlib ələ salırlar, alçaldırlar, onlara aqressiya göstərmir, gülür, onlara mehribanlıq göstərir. Əslində onun içərisində onlara qarşı bir aqressiya var, ortaya qoyma bacarığı yoxdur. Və onun bütün həyatı boyu insanlar sui-istifadə edirlər. Onun demirəm ki, xoş niyyətidir. Yəni, yeri gələndə qəzəb çox gözəl bir duyğudur. Həm məncə motivasiya üçün qəzəbin çox yeri var insan həyatında. 44 günlük müharibədə bizim qəzəb duyğumuz olmasaydı, cəmiyyət olaraq biz bəlkə də müharibədə qalib gələ bilməzdik. İş həyatında da məncə belədir. Məsələn, artıq belə yaşamaq istəmirəm bir qəzəbi gəldiyində insan. Özümüzü müdafiə instinktinin ən gözəl təzahürlərindən biridir. Və digər buna bənzər insanların negativ adlandırdığı duyğular, qorxu ola bilər, deyək ki, qısqanclıq ola bilər və bənzər duyğular hamısı əslində
negativ deyil. Bunları düzgün şəkildə istifadə etməmək, ifrata varmaq, yerində istifadə etməməkdir negativ davranışları tərəf, ortaya bəli. çıxaran. Yəni emosional intellekt bütün bu duyğuların fərqinə varmaq, bunların həyatımızdakı rolunu və faydasını anlamaq və ehtiyacımıza görə bunları düzgün şəkildə istifadə etmək bacarığıdır. Yəni həyatda hər zaman yaxşı deyilən duyğularla yaşamaq, hər zaman xeyirxah olmaq, hər zaman necə deyirlər nirvanada olmaq da tam emosional intellekt deyil. Vacib olan bütün duyğuları vaxtında istifadə eləməyə bacarmaqdır. Biz nifrət eləməyi də bacarmalıyıq, biz qəzəblənməyi də bacarmalıyıq, biz küsməyi də bacarmalıyıq. Yəni bunlar bizim yaradılışımızın bir parçasıdır. Təbii şəkildə biz belə yaradılmışıq. Mən həmişə zarafatdan belə bir söz istifadə edirəm. Bizim fabrik ayarlarımızda olan bir funksiyalardır. Yəni biz bunlarsız hansısısa söndürək, hansınısa göz ardı eləyək, bu mümkün deyil. Fizikada enerjini itməmə qanunu var. Enerji itmir, bir formadan başqa forma. İndi metafiziki əslində dünyada da mən düşünürəm ki, bu keçərlidir. Biz gizlətdiyimizi düşündüyümüz və ya qaçdığımız düşündüyümüz duyğular əslində itmir. Əlbəttə ki. Onlar hansısa şəkildə bizim önümüzə çıxa bilər. Qısacası emosional intellekt duyğusal necə deyərlər, Duyğunu idarə etmək deyə bilərik, yoxsa bu biraz çox böyük bir iddialı bir sözdür, idarə etmək sözü. Çünki onu düzgün istiqamətləndirmə niyyəti, bacarığıdır. Yəni mən bu şəkildə görürəm. Bəs bunu mənimsəmək nə qədər çətin prosesdir? Deyən ki, burada insanın yaşı da çox önəmlidir. Bəlli bir həyat yaşayırsan və birdən-birə sənə öyrədirlər ki, sən demə duyğularını doğru istifadə etməlisən. Mənim ilk kitabım Dan oldu. Tamamilə emosional intellektə əsr olmuş bir kitabdır. Hətta emosional intellekt sözü də dəfələrlə keçir orada. Roman olsa da. Bunun xaricində çox saylı məqalələrim olub. Coaching.az portalımız var. Orada bu mövzunu dəfələrlə işləməyə çalışmışam. Çox fərqli auditoriyalarda seminarlar, təlimlər, insanların qarşısına bu mövzunu təbliğ eləməyə çalışmışam. Amma sonradan gəldiyim bir qənaət var. Bunu bir etiraf olaraq da görə bilərsiniz. Emosional intellekti öyrənmək üçün rasional intellektimiz tam bizim üçün faydalı olmaya bilər. Yəni kitablardan, seminarlardan, kiminləsə söhbətlərindən bunu öyrənmək biraz çətindir. Bunu yaşamaq lazımdır. Əgər o duyğular yaşanmırsa, o duyğularda səhv eləmiriksə, ondan əziyyət çəkmiriksə, onun bizə verdiyi mesajları bütün ruhumuzda hiss eləmiriksə, bunu öyrənmək biraz çətindir. Buna görə bir ömür də bəs eləməyə bilər. Yəni öyrənə biz gedirik, hardasa yenə səhv eləyə bilərik, amma bu səhvdə özümüzü qınamaq ən böyük səhvlərdən biridir. Çünki biz biraz da yaradılışımıza zidd davranmış oluruq. Bu duyğular bizim üçün verilibsə, nə vaxtsa yaşanmalıdır. Və bu yaşandığı üçün özümüzü qınamaq biraz özümüzə qarşı ədalətsizlik olur. O vaxt biz özümüzü sorğulaya bilərik ki, bu duyğular davamlı şəkildə yaşanır. Artıq hesaba yatmır. Yəni bir səhv etdik, ikinci səhv, üçüncü səhv, arxa-arxaya gəlirsə, çox sevdiyim bir ifadə var. Zen buddistlərə aid, bunu tez-tez istifadə edirəm. Onlar deyirlər ki, tay dağının başında oturub sakit qalmağa nə var ki, bacarırsan, gəl bu bazarda otur sakit qal. İndi hər birimiz fərqli-fərqli bazarların içərisindəyik. Dərvişanə həyatda hər kəs sakit olar. Əlbəttə, bəli. Amma biz əgər çox necə deyirlər, kontakta girir insanlarla, konfliktlərə girerik, bəli. Faktoru yüksək bir cəmiyyətdə yaşayırıqsa, bu duyğular yaşanmalıdır və bu yaşandığı üçün özümüzü qınamamalıyıq. Nə üçün yaşandı və burada mənim itirəcəyim nədir? Bunu özüm üçün aydınlaşdırıb bir daha yaşamamaq üçün mən nə edə bilərəm? O sualı vermək lazımdır özümüzə. Bunu öyrənmək ancaq bu şəkildə ola bilər. Duyğular yaşanmalıdır, səhv etməliyik, yıxılmalıyıq, yenidən durmalıyıq. Üstümüzün tozunu, toprağını çırpıb, yenə də yola davam etməliyik. Çox önəmli bir mövzudur. Bunu mən bilirsiniz nəyə bənzətdim? Bəzi valideynlər də uşaqlarına steril böyütməyə çalışırlar. Məsələn, düşünür ki, evdən çölə çıxmasaq, xüsusən qız uşaqlarına belə düşünürlər ki, heç bir təhlükə ilə üzləşməsə, o həyatda sağ qalmağı öyrənəcək. Halbuki siz dediyiniz kimi insan bir konfliktlərlə üzləşməlidir, pis situasiyaya düşməlidir, çətin vəziyyətə düşməlidir, deyilmi? Buna necə baxırsınız? Valla bizim
ən böyük dostumuz, valideynlərimiz olduğu kimi, bəzən də bizim maneələrimizə çevrilir. Vaxtilə bir filmə baxmışdım. İndi film dedik. Ray adında bir film var. Ray Charles'a həsr olunmuş. Ray Charles'ın hekayəsini yəqin indi izləyicilərimiz bilir. Yəni qara dərili, gözləri görməyən bir müğənnidir. Dünya miqyasında tanınmış bir müğənni və uşaq yaşında o görmə qabiliyyətini itirir. Və filmdə, o Ray adında filmdə çox maraqlı bir səhnə var. 4-5 yaşlarında Ray yıxılır yerə və başlayır ağlamağa. Anası kənardadır, anasını çağırır, amma anası ona reaksiya vermir, səsini çıxartmır. Və gözləyir ki, o balaca Ray ayağa qalxsın, əl yordamı ilə ətrafında öz orientasiyasını tapsın. Hətta orada səhnə var ki, əlini ocağa salır, orada o ananın yaşantıları da çox gözəl görsənir. Bəli, o necə oradan işdən əslində o həyəcanı yaşasa da, amma o müdriklik göstərir. Və bir müddət sonra o artıq səslərdən mesaj almağa başlayır. Hətta orada bir çəyirtkəni götürür qulağına və anası bunu görür, dolxusunur, kövrəlir, ağlamaq mərhələsinə gələndə uşaq deyir ki, ana mən bilirəm, sən buradasan. Baxın, burada bir şikəst uşaqdan söhbət gedir, amma onun anası ona elə bir şəkildə böyüdür ki, Ray gələcək həyatında çox uğurlu bir insan olur. Amma gələk bizim cəmiyyətə. Nə üçün bu misal çəkirəm? Sap-sağlam uşaqlara biz şikəst insanlar kimi rəftar eləyirik. Baxırsan ki, uşağın ayaqqabısını bağlayırlar, yemək yedizdirirlər, uşaq bir balaca bir yıxılan kimi qaçıb qaldırırlar. Hətta böyüyəndə də əl çəkmir uşaqlar. 30 yaşında zəng vurub deyirik, ayaqqabı bağladın mı, yeməyi yedin mi? Və səhvlərdən maksimum şəkildə sığortalamağa çalışır. Əlbəttə, bizim burada çox gözəl bir niyyətimiz var valideyn olaraq. Biz istəyirik ki, onlar üçün yaxşı olsun, amma həqiqətən onlar üçün vacib olan budurmu? Əgər uşaq yıxılıbsa, özü qalxmağa öyrənməlidir. Sən bütün onun həyatının sonuna qədər hər yıxılanda onun yanında ola bilməzsən. Və biz özümüz məgər səhvlərimizdən nəticə çıxarıb böyümədikmi? Bizi böyüdən, bizi müdrikləşdirən səhvlərimiz olmadımı? Niyə biz o zaman o şansı onların əlindən alırıq? Əlbəttə ki, burada çox faciəvi səhvlərdən söhbət getmir. Biz o bizim müdrikliyimiz olmalıdır ki, harada özümüzə stop deyək, harada onları, mən demirəm ki, onları nəzarətsiz buraxıq, amma elə bir yerdə onlara biz nəzarət eləməyə çalışmalıyıq ki, onlar bizi görməsinlər, hiss eləməsinlər və özləri öz problemlərini həll eləməyə çalışsın. Bu steril mühit məsələsi, baxın, bu qədər təhlükəli bir şeydir. Mən həmişə indi nə qədər yerinə düşmür bir Michael Jackson nümunəsini çəkirəm. Michael Jackson bilirsiniz, mikroblardan, viruslardan çox qorxan bir adam idi. Və əlcəklə gəzirdi, özünü hətta oksigen kameralarında çalışırdı ki, özünü bəsləsin falan filan. Və onun hədəfi çox uzun illər yaşamaq idi, amma 50 yaş civarında vəfat edən. Yəni, bəzən bizi gücləndirən elə mikroblar ola bilər. Yəni, o steril mühit o qədər də faydalı bir olmaya bilər. Buna diqqət etmək lazımdır. Bu fikri bilirsiniz, nəyə bənzətdim belə deyim. Bir psixoloq var, çox gözəl bir cümlə demişdi bir dəfə. Dedi, jurnalist sual verdi ki, biz uşaqlarımıza nə eləyə bilərik ən yaxşı? Dedi, bir valideynin uşaq üçün edə biləcəyi ən gözəl şey uşağa onsuz yaşamağı öyrətməkdir. Yəqin ki, sizin koçləriniz arasında da bu problemdən əziyyət çəkən insanlar olub və yaxud da hal-hazırda da var ki, bu valideynləri tərəfindən çox qorunan, steril şəraitdə saxladıqları uşaqlar, onların biznes həyatı, iş həyatı, şəxsi həyatı müşahidə edirsiniz. Nələr deyə bilərsiniz biz ondan? Bəli, bu cür hallara rastlaşırıq. Yəni, bir iş həyatında olan şəxslərdən gözlənilən bəzi önəmli bacarıqlar, səriştələr var. Deyək ki, yaradıcı olmaq, deyək ki, risk almaq bacarığı, qərar vermə bacarığı, cəsarətli olma, yox demə bacarığı. Bunları bəzən görə bilmirik. Maraqlı bir case var idi. Böyük bir təşkilatın rəhbəri öz rəhbər işçilərindən birini göndərmişdi coaching sessiyasına və tapşırıq buydu ki, o adam çox gözəl mütəxəssisdir, işini bilir, amma xarakteri olaraq yumuşaqdır. Bunu biz daha sərt olmağını arzu edirik. Əslində tam tərsinə bizə tapşırıqlar gəlir. Bu çox kobuddur. Bunun biraz daha ünsiyyət bacarıqları daha yaxşı olsun. Burada tərsinə idi.
Və onunla da ünsiyyət zamanı gördük ki, yəni ailənin üzərində vaxtilə həddindən artıq böyük bir təzyiqi olub. Mən buna təzyiq deyirəm. Açıq şəkildə istiqamətləndirmələr. Bu da sonradan dediyim kimi onun yaradıcılığının aşağı enməsinə səbəb olur. Niyə? Çünki özü öz qərarını vermir. Onun yerinə artıq qərarlar verilib. Və ya səhv etmə qorxusu var. Bunu edərəm, məni danlayarlar. Buna görə məni qınayarlar. Və artıq o qərar vermə bacarığı aşağı düşür. Və bənzər səriştələr baxırıq ki, vaxtı ilə ailədə valideynlər tərəfindən qurulmayan o düzgün münasibətin nəticəsini biz sonradan görə bilirik. Bu sualı əsasən niyə verdim? Çünki vaxtı ikən özüm də bundan çox əziyyət çəkmişəm. Və həqiqətən də insanın özü üçün də çox əzab verici bir şeydir. Siz demiş, bilirsən ki, sən burada bir qərar verməlisən və əslində doğru bir qərarı düşünürsən. Amma o içimdəki o tərəddüdlər, birdən səhv olar, səhv olsam cəza olar, cəza olsa bir abır olaram. Ya bu düşüncələr insanı inkişafdan geri salır. Bir də müşahidə eləmişəm, bu insanlar digər, məsələn, elə öz həmcinsləri ilə və yaxud da qarşı cinslə də ünsiyyət problemlərində yaşayırlar. Məsələn, tanış ola bilmirlər, dostluq edə bilmirlər, hər yerdə bir şübhələr var. Bu da insanın şəxsi həyatına müəyyən ki, böyük bir ziyan verir. Əlbəttə, yəni onlara addımlarında, davranışlarında, düşüncələrində vaxtilə müstəqillik verilmədiyi üçün və ya çox qınaqlarla qarşılaşdığı üçün, yəni necə qınaqlar, bu şəkildə danışma, atanın acığı gəlir, baban hirslənər, başqaları necə deyər. Artıq onlar hər addımlarda, hər sözlərdə yüz ölçüb bir biçirlər və biraz da cəsarətsizliyə də aparır bu. Sona yaxın istəyirəm bu mövzuya da toxunam. Siz də valideynsiniz. Çətindirmi valideyn olmaq ümumiyyətlə? Ata olmaq çətin bir şeydirmi? Çətinlik və ya asanlıq tərəfini deyə bilməyəcəm, amma çox maraqlı və çox şərəfli bir prosesdir. Bunun üçün düşünürəm ki, birinci insanın özünün bir şəxsiyyət olaraq biçmişliyi olmalıdır, şəxsiyyət olaraq bütünlüyü olmalıdır. Hər şey oradan başlayır. Əgər biz özümüz bir şəxsiyyət olaraq formalaşmamışıqsa və güclü deyiliksə, başqasına nəinki ata, yoldaş, dost, rəhbər, işçi, bütün münasibətlərdə problem yaşaya bilərik. Bir cəhətdən bəli, çətindir, çünki çox böyük məsuliyyət daşıyırsınız. Biz təlimlərin birində maraqlı bir söz istifadə olunmuşdu, deyir, bəzi insanlar uşaqları sadəcə istehsal edirlər. Çox kobud səslənsə də çox xoşuma gəlmişdi. Yəni sonrasında fikirləşmirlər. Ailə qurdu və uşaqlar olsun, sonra. Biz düşünmürük ki, yəni biz artıq cəmiyyətə bir fərd yetişdiririk. Bu uşağın cəmiyyətdə hansısa bir yeri olacaq, ya faydası olacaq, ya zərəri olacaq. Özünə qarşı münasibətdə ya faydalı olacaq, ya zərərli olacaq. Valideynlik bütün bunları ölçmə bacarığıdır, bütün bunları öncədən görmə bacarığıdır, düzgün istiqamətləndirmə bacarığıdır. Təəssüf ki, bizdə valideynlərin böyük əksəriyyəti özlərini sadəcə təchizat şöbəsinin rəhbəri kimi görürlər, yəni iş həyatının terminlərini danışsaq və ya maliyyə şöbəsi müdiri kimi görürlər. Elə bilirlər ki, onların bütün təminatlarını elədik, maddi təminatlarını, deyək ki, başının üstündə dam var, qarnı doydu, əyin başı yerindədir, təhsilini təmin elədim, amma tam bundan bitmir. Onun mənəvi ehtiyacları var. Həyatdakı ən böyük ehtiyaclardan biri, baxın, emosional ehtiyaclardır. Sən övladınla düzgün emosional kontakta girə bildinmi? Onu həqiqətən anlaya bildinmi? Onun xəyal dünyasında yer ala bildinmi? Ortaq bərabər xəyallarınız varmı? Onunla birlikdə böyüyə bildinmi bu həyatda? Güclənə bildinmi? Bu çox önəmlidir. Bu cəhətdən əlbəttə ki, çətindir. Çünki bu biraz deyil, çox məsuliyyət tələb edir, bəli, cəhd tələb edir. Bunun üçün səy göstərmək lazımdır, cəhd eləmək lazımdır. Əli cibində valideynlik olmaz yəni. Sən çox zəngin bir insan ola bilərsən, onun bütün ehtiyaclarını təmin edə bilərsən. Amma mən yaxşı ata və ya ana oldum, sualın cavabı bunda deyil. Çox gözəl, çox təşəkkür edirəm bu fikrə görə və ümumiyyətlə toxunduq bu mövzuya, amma yenə də istəyərdim sonda bir
bəlli bir həyat keçmiş, belə deyək, özünüzə məxsus uğurlarınız və yüksəlişləriniz var olan bir insan kimi həm gənc atalara bir fikrinizmi, tövsiyənizmi istərdim bizlə paylaşasınız ki, baxanlar da oradan bir özləri üçün örnək götürsünlər. Həm coaching sayəsində özünü belə atmaq istəyən insanlara da bir fikir istəyərdim sizdən. İcazənizlə əvvəl coachingdən başlayayım. Bəli. Coaching çox ciddi bir peşədir. Adı hər nə qədər cazibədar görsənsə də, iddialı görsənsə də, bizim çox xoşumuza gəlsə də, bilməliyik ki, bunun özünün standartları var, qaydaları var. Özümüzü coach elan eləməklə biz qəti şəkildə coach olmuruq və ya gedib hansısa sertifikasiya proqramından keçməklə də ola bilər, rəsmi olaraq coach fəaliyyətinə bizə icazə verilir. Belə bir səlahiyyət verilir. Amma coach olma bir prosesidir. Yəni coach olmaq bu işə özünü həsr etməklə olur. Həqiqətən sən çox bu peşədə özünü davamlı şəkildə bəsləməyə bacarmalısan. Oxumaqmı ola bilər, təcrübəm ola bilər, fərqli coachlarla birlikdə ünsiyyətmi ola bilər, onlardan superviziyamı almaq ola bilər, onların mentorluğunu almaq ola bilər. Birinci buna baxmaq lazımdır. Coach olmaq istəyən gənclərə tövsiyəm Beynəlxalq Coaching Federasiyasının və Avropa Coaching və Mentorluq Şurasının akreditasiyadan keçirdiyi məktəblərdən birinci bir sertifikasiya proqramını bitirmək, məzun olmaq çox vacibdir. Birinci budur. İkinci, iş həyatına həqiqətən atılmaq. Yəni, coachingi bir iş aləti olaraq istifadə eləmək, təklif eləmək, təqdim eləmək, müxtəlif şirkətlərə daxil olmağa çalışmaq, öz xidmətlərini vermək. Staj da yəqin ki, Bəli, burada ümumiyyətlə coachingdə müəyyən dərəcələr var. Deyək ki, Beynəlxalq Coaching Federasiyasında ACC, Associated Certified Coach, Professional Certified və Master Certified Coach, Avropa Coaching və Mentorluq Şurasında da Senior Practitioner kimi dərəcələr var. Məndə hər iki təşkilatın dərəcələri var. Və bunları almaq üçün uzun müddətli coaching seanslarım oldu. O saatlar, yəni o müştərilərimlə keçdiyim saatlar çox vacib idi. Yəni bu yola həqiqətən ürəyini qoymaq, ruhunu qoymaq çox vacibdir. Valideynlərə tövsiyəm budur ki, yəni birinci uşaqlarına bir şəxsiyyət olaraq yanaşmağı öyrənməlidirlər. Uşaqlar onların qulu, köləsi, əşyası deyil. Onların içində bir ruh var, bir şəxsiyyət var. Birinci ona sayğı ilə yanaşmaq lazımdır. Sadəcə səhvlərinə fokuslanmaq düzgün deyil. Əlbəttə ki, biz valideynik, çalışırıq ki, onlar üçün daha yaxşısını arzulayırıq və bəlkə də səhvlərini onlara bildirərkən məqsəd onların daha yaxşı olmağıdır. Amma bunu dilə gətirərkən gözəl bir üslubda, şəxsiyyəti yaralanmadan, alçatmadan etmək çox vacibdir. Əgər uşaq küçədən gəlirsə və üst başı çirklidirsə, sən ona nə pint uşaqsan deyirsənsə, bu birbaşa onun şəxsiyyətini hücum eləməkdir. Amma fərqli bir dillə o üst başını kirlətmənin xoş bir şey olmadığını çatdırmaq olar. Və sadəcə onun mənfi tərəflərinə deyil, müsbət tərəflərini də dilə gətirmək, görmək çox önəmli. Bu önəmli bir böyüklük əslində tələb eləyir. Biz təəssüf ki, uşaqları təqdir etməyə bacarmırıq. Onların o gözəl əməllərini, davranışlarını görmürük, görməzdən gəlirik və ya üzrlü hesab edin ifadə üçün onlar qudurar, ayaqları yer alan kimi ifadələrlə əhəmiyyət vermirik. Bizlər uşaqların xəyal dünyasını önəmsəmirik, onlara bəsləyəcək hər hansı bir addımlar atmırıq. Bir gün Einsteinlə sual verirlər. Einstein IQ-nun zirvəsində olan bir insandır. Uşaqlarımızın ağıllı olmağı üçün nə etməliyik? Einstein onlara deyir ki, gedin onlara çoxlu nağıllar oxuyun. Deyirlər, yaxşı, başa düşdük, nağıl oxuyacaq. Başqa nədir? Deyir, daha çox nağıl oxuyun. Yəni, uşaqların o daxili dünyasını bəsləmək üçün, o yaradıcı dünyasını bəsləmək üçün o xəyalları bəsləmək çox önəmlidir. Və birlikdə xəyallar qurmaq, xəyalların içərisində
olmaq həqiqətən vacibdir. Və artıq bunu danışdıq. Həddindən artıq steril böyüklər sağlam insanları, psixoloji sağlam insanları sonradan mənəvi şikəst insanlara çevirə bilər. Əl var, ayaq var, amma hər hansı bir bacarıq yoxdur. Buna da diqqətli olmaq çox vacibdir. Çox sağ olun Elçin bəy. Bu qədər önəmli və vacib nöqtələrə toxundunuz. Minnətdaram sizə və inşallah təkrar görüşərik sizlə. Məmnun olaram, uğurlar olsun. Sağ olun.